Martın 30-u Qərbi-Azərbaycan icmasında icmanın nəzarət təftiş komissiyasının üzvü, Milli Məclisin deputatı, şair, publisist Musa Urudun Qərbi-Azərbaycan icmasının kitabxanası silsiləsindən Zəngəzur, uzaq keçmişdən günümüzə dək monoqrafiyasının təqdimatı keçirilib. Təqdimat mərasimində Milli Məclisin deputatları, Qərbi-Azərbaycan icmasının nümayəndələri, dövlət xadimləri iştirak ediblər. Tədbiri giriş sözü ilə açan icmanın idarə heyətinin sədri Milli Məclisin deputatı Əziz Ələkbərli nəşrin əhəmiyyətindən danışıb. O, monoqrafiyada Zəngəzurun qədim və zəngin tarixi, coğrafiyası, ictimai, siyasi, sosial-iqtisadi həyatı barədə təhlil olunduğunu vurğulayıb. Daha sonra akademik Arif Həşimov, millət vəkilləri Bəxtiyar Əliyev, Hicran Hüseynova, Nizami Cəfərov, Fazil Mustafa, əməkdar jurnalist Flora Xəlilova, tarix üzrə fəlsəfə doktoru Cəbi Bəhramov və digərləri çıxış ediblər. Zəngəzur bölgəsi Azərbaycanın ən qədim tarixi, mədəniyyət və dövlətçilik mərkəzlərindən biridir. Ümumi lider Heydər Əliyevin tövsiyələrinə əsasən, Qərbi Azərbaycanda olan torpaqlarımızın bizə mənsub olduğunu dünya ictimaiyyətinə sübut etməkdən ötürü ölkəmizdə çoxlu elmi tədqiqat əsərləri yazılıbdır, bədii publistik əsərlər yazılıbdır. O cümlədən də bir Zəngəzurda doğulub böyüyən ziyalı kimi mən də özümə borc bildim ki, Zəngəzurun tarixi, etnografiyası, oradakı prosesləri araşdırım və 25 ildən artıqdır ki, mən bu işlə məşğulam. Bu mənim Zəngəzurla bağlı 6-cı monoqrafiyamdır və Cənab Prezidentin tapşırığı əsasında bu monoqrafiya rus dilində yazılıbdır ki, daha geniş oxucu kütləsi üçün biz Zəngəzurun tarixi, orada gedən proseslər, Zəngəzurda, eləcə də bütövlükdə Qərbi Azərbaycanda son 100 ildə xalqımıza qarşı törədilən etnik təmizləmə, soyqırım və deportasiya aktları kitabda öz əksini tapıbdır. Kitabda tarixi xəritələr də var, kitabda xarici mənbələrdən götürülmüş faktlar da var, sənədlər də var. Bu cümlədən 18-20-ci illərdəki proseslər hamısı geniş şəkildə işıqlandırılıbdır. Eyni zamanda 2020-ci ildə bizim 44 günlük vətən müharibəsində əldə etdiyimiz qələbə, Qarabağın və Şərqi Zəngəzurun işğaldan azad edilməsi, Şərqi Zəngəzurda və Qarabağda görülən böyük quruculuq, abadlıq işləri, eyni zamanda bizim həm Zəngəzur dəhlizinin açılması, həm də Ermənistanla sülh müqaviləsi və ondan sonraki proseslər də, olacaq proseslər də kitabda öz əksini tapmışdır və inşallah hesab edirəm ki, qısa müddət ərzində biz bütün arzularımıza çatacağıq və hər bir kəsin ən böyük fundamental hüququ onun ata-baba yurtlarına dönmək, orada yaşamaq, orada fəaliyyət göstərmək hüququdur ki, bu hüququ da biz Qərbi Azərbaycanlı olaraq təmin edəcəyik. Eyni zamanda onu söyləyim ki, kitabın bu gün məhz təqdimat mərasiminin keçirilməsi azərbaycanlılara qarşı ermənilərin törətdiyi qəddar soyqırım hadisəsinin növbəti il dönümü ilə bağlıdır və sabah bizim azərbaycanlıların soyqırımı günüdür və bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik və onların ruhu böyünləri şaddır ki, biz Qarabağı və Şərqi Zəngəzuru işğaldan azad etmişik. İnşallah biz dədə-baba torpaqlarımıza da qayıdacaq. Qeyd edək ki, kitabın layihə və ideya rəhbəri sənətşünaslıq elmlər doktoru professor Ədalət Vəliyev, elmi redaktoru isə tarix elmlər doktoru professor Fəzail Ağamalıdır. Müşfiqə Bayramlı, Cuma Kazımov, Yeni Azərbaycan TV.